Salam hörmətli izləyicilər, hamınızı xoş gördük. Evimiz təcili satılır. Özü də ki, şəxsi tikili evdir, yəni o silsilələrdədir. Həmişə zəng edirlər ki, şəxsi özünə tikilmiş ev istəyirik. Bu da gəldi. Şəxsi özünə tikilmiş evdir. Əslində 3 sotdan yuxarıdır, sənədlə 3 sotdur. Giriş dərvasasıdır. Baxın, mən əvvəl elə bildim ki, bu taxtadandır, deyəcəydim. Rayonda Qəbələdə şəkildə zətdə belə qapılar var. Yəni, Çoxmürəkkəb. Hə. Hey, bu çox böyük idi. Arxasında 5 sot da hər onun. 3 sot yarımdı, amma sənədlə 3 sotdur. Tam mülkiyyətdir. Tam ipotekədə gedir. Bəli. 2-ci <coughs> araz marketdən içəri. Yar yani, da indi elə bilmirik, içəri gedəndə 50-60 metr. Hardasa bir 200 metr olaq ha, ola gəlir. O, hava yolundan. Hə, hava yolu ilə 200 metrdir. Belə <laughs> hardasa bir 300 metrdir. Evin arxasına keçək, hörmətli izləyicilər. Baxın. Evin arxasında da xeyli yeri var. Buru həyat üçün nəzərdə tutulmuş sanoz yıldı hamam tualetidir. İstifadə yararlı deyirəm. Bəli. Bax burada da, yəni bura yətdi də görsün nə boyda torpaqdır. Deməli zirzəmsi, kombisi burdadır. Hə, ehtiyat su çənli var. Ehtiyat su çənli də var. Burada da zirzəmdən bax yuxarı otaq, qonaq otağıdır. Tam izolyasiya olunubdur. Tam izolyasiya olunub. 4 otaqlıdır, hörmətli izləyicilər. 4 otaqlı Otaqlar hamısı genişdir. Alaca söhbəti yoxdur. Sonra. Otaqlar da təmirlidir, səliqəli evdir. Çox çox adam belə ev istəyir də belə deyək. Qiyməti, qiymətini də deyirəm. 95.000 manatdır start qiymətidir. 95.000 aşağı yeri var. Burada belə bir yay mətbəxidir. Yəni üstü də bağlı, yayda oturursunuz. Bir də ən ən əsası evimiz hər tərəfi çöldən tutmuş qapının ağzına fotoqrafi qabaqsı hamısı müşahidə kamerası ilə təhsiz olunubdur. E, monitorda evin içində də göstərəcəm. Burada belə bir bulağı da var, kranı yanı. Yan yəni, yaşayışlı ev, dəq cavuq ev çıxar evdir. Gəl qardaş, gəl. Kim alsa Allah xeyir versin. Anana da, satana da. Amin. Giriş hissəsidir, hörmətli izləyicilər. Deməli, giriş hissəsindən burada belə bir geniş e, hamam tualeti var. Çöldə də göstərdim də sizə hamam tualeti var və evin içində də var heç birində bir-birinə qarışacağı yoxdur. Bax, monitor burdadır. Burdan bütün müşahidə kamerası ilə bütün evin hər tərəfini görmək olur. Sonra. Bu yataq otağıdır. Təmirlidir, səliqəlidir. Sonra. Bir də qonaq otağına baxaq. Gör nə boydadır qonaq otağı var. Gör nə boydadır qonaq otağı. Evdə sisi. Evdə ot üçün bir. Ot üçün qısa qol köynəkdə gəl. Hörmətli izləyicilər. Qiymət aşağı qiymətdir ha. Mən sizə deyim, bu ev belə deyək də bazar qiyməti 105, 106, 107 min idi. Bu da çıxdı 95 minə. Sonra bu da bir yataq otağıdır. Görürsünüz nə genişdir. Əşyalar satılır. Onu vurğuladım. Bir dənə xona mebeli qalır. Kombi var. Hə, mətbəx mebeli qalacaq. Hı. Bu digər yataq otağıdır və evimizin mətbəxi. Oxunyası. Bir də mətbəxinə də baxaq. Hə, bu da qadınlar üçün əsərlə otaq mətbəxi, oxunyası. Oxunada normal ölçüdədir, özünüz görürsüz. Stol da yerləşib, künc divan, arada da mən sərbəst gəzirəm. Kim olsa Allah xeyr versin 95.000-dən təcili sənəd tam mülkiyyət hürməti ilə. Tam mülkiyyət, həyəti də bazardaki gördüyünüz qeynabol. Nə istəsən elə. Bu günə bu qədər sağ olun, minnətdaram. Ol.